Fransa temsilcisi Angun Yuendai, daha bir adı Eko, həmin mahnı ilə təmsil edəcək ölkəsini və həmin mahnını bizim üçün indi ifa etsin. Gəlmə alqışlayaq. Və nəhayət ki, biz həmin mahnını eşidəcəyik. Bax burada, bu studiyada Angunun öz ifasında. J'ai un modèle qui est à peu près comme ça. C'est un body. Tes jambes et ici l'exemple. Il est là. C'est plutôt pas mal, moi, j'aime non beaucoup, ça. C'est super joli. Vera. Eurovision 2012-də Fransanın səsi və Yuendai mahnısı ilə bax təqdim elədi eşitdiyi mahnısını. İlk üçlüyü də görürəm. İnanmış ki ilk üçlüyü də görürəm deyir Angunu. Première trois places, il est sûr. Elle est sûr. Amen, inşallah. Amen inşallah. Maşallah. Özə çox gözəldir ki, bura gələn əcnəbi ifaçılar əsasən əzbərlədikləri sözlər. Salam, inşallah. Bax bu sözləri çox gözəldir. Çox gözəl. Kəlmələri əla işlədirlər. Yaxşı, yaxşı. Çox yaxşı işlədirlər bu cümlə. Mesibes con Indonesia on di osi, inşallah. Bilirsiniz ki, İndoneziyada, mənim əsli olduğum İndoneziyada inşallah deyirlər. Ha, o zaman ona görə inşallah sözünü elə gözəl bir kəlmədə söyləyir. Bir də söyləsin də o sözü. Vous pouvez le répéter juste pour voir comment on se dit chez vous. Inşallah. C'est pas vrai? C'est exactement comme ça. Ah bah voilà. Mən istəyirəm.